Dövlət başçısı İlham Əliyev yeni prezidentlik dönəminin ilk səfərini ənənəvi olaraq Türkiyəyə etdi. Aprelin 24-dən reallaşan bu səfər siyasi yükü ilə yanaşı, iqtisadi perspektivlər baxımından da əhəmiyyətli oldu. Səfər çərçivəsində imtiyazlı ticarətdən tutmuş, alqı-satqıda milli valyutalara keçidə qədər mühüm məsələlər müzakirə predmet oldu. Rəcəb Tayyib Ərdoğan İlham Əliyevlə birgə mətbuat konfransındakı çıxışında bəyan etdi ki, Azərbaycanla iqtisadi sahədə yerli və milli valyutaya keçid mümkün olacaq. Bu qərar xüsusilə Türkiyə ilə əlaqəli işləyən Azərbaycan sahibkarlarının maraq dairəsində uyğun olsa da, bəzi ekspertlər hesab edir ki, Türkiyə və Azərbaycan arasındakı ticari əlaqələrin bütün sferalarda milli valyutalara birdən-birə keçidi hələlik real deyil. Əvvəla ekspertlər bunun üçün qanunvericilik bazasının işlənib hazırlanmasını ortaya qoyurlar. Digər tərəfdən, bu razılaşmanın iqtisadiyyatın bütün sahələrində tətbiqi mümkünsüz sayılır. Məsələn, neft üzrə ekspert İlham Şaban belə bir yanaşma ortaya qoydu ki, Azərbaycan Türkiyəyə Şahdəniz yatağından təbii qaz satır. Bu təbii qazın həcmi ötən il 6,5 milyard kubmetr olub. 2 ildən sonra isə onun həcmi 12,5 milyard kubmetrə qədər artacaq. Bu konsensus təkcə Azərbaycanın deyil, xarici şirkətlərdən də təşkil olunub və bütün sövdələşmələr dollarla həyata keçirilir. Ona görə də, hətta hökumətlər arası razılaşma olsa belə, bu ancaq iqtisadiyyatın müəyyən sahələrini əhatə edə bilər. Nəzərdə tutulan digər sahələrdə milli valyutalarla qarşılıqlı ödəmələr əlbəttə ki, mümkündür. Hələlik, həm də ilkin variant kimi kiçik ticari əməliyyatlarda bunun aparılacağı daha real görünür. Digər maraqlı məqamlardan biri də Türkiyə ilə Azərbaycan arasında imtiyazlı ticarətin reallaşdırılması ilə bağlı oldu. Hesab olunur ki, bu, iki ölkə arasında balanslaşdırılmış ticarət dövriyyəsinə əsaslı şəkildə təsir edəcək. Dövlət başçımız İlham Əliyev də iki qardaş ölkə arasında razılaşdırılması mümkün olmayan heç bir məsələnin olmadığına eyham vurdu. Qeyd edək ki, bu müqavilə Türkiyə ilə Azərbaycan arasında maraqların qarşılıqlı tədarükünə görə gömrük rüsumunun 0 dərəcəsinin tətbiq olunmasını nəzərdə tutur. Hər vaxtınız xeyir, real tamaşaçılarım. Az əvvəl materialdan da bildiyiniz kimi, Türkiyə ilə Azərbaycan arasında istər siyasi, istər iqtisadi sferada heç bir ciddi anlaşılmamazlıq yoxdur. Əksinə, indi bu sahələrin daha geniş mənada perspektivləri ortadadır. Mövcud vəziyyəti keçmiş Maliyyə Nazirimiz Fikrət Yusufovla müzakirə edəcəm. Fikrət mənim, xoş gəlmişsiniz. Xoş gəlmiş. Fikrət mənim, bir şey mənim üçün diqqətimi çəkir. Türkiyə Azərbaycandan istər ərazi, istərsə də əhali baxımından çox genişdir təbii ki. Amma Azərbaycana qoyulan sərmayənin həcmi hətta 2 milyard azdır. Bizim 14 milyard, Türkiyə tərəfindən isə 12 milyard dollar sərmayə qoyulub. Sizcə bunun səbəbi nədir? Səbəb bəllidir. Yəni, Azərbaycan-Türkiyə ilişkiləri, Azərbaycan-Türkiyə əlaqələri bugün özünün, bugünkü gün özünün pik həddinə gəlib çatıb və son prezidentlərin son görüşündə də bu səviyyənin bundan sonra da yüksəlməsi ilə bağlı məsələlər ortaya qoyuldu. Yəni, yeni hədəflər müəyyən olundu, bu da təbiidir. Biz Türkiyə ilə qardaş ölkəyik, dost ölkəyik. Türkiyə demək ki, bizim üçün başqa ölkələrdən fərqlidir. Bunu çəkinmədən demək lazımdır. Bizim müstəqilliyimizi elan elədiyimiz saylı günlər ərzində onu ilk tanıyan dövlət Türkiyə oldu. Zamanı ilə müstəqil Azərbaycan dövlətinin yanında Türkiyə olmuşdu ilk müstəqil Azərbaycan dövlətinin yanında. Yəni, bizi bağlayan çox tellər var. Biz, ulu öndərimiz Heydər Əliyevin dediyi kimi, bir millət iki dövlətik. Yəni, bax, bu prinsiplər fonunda, bu reallıqlar fonunda təbii ki, bizim ora Türkiyə iqtisadiyyatına 14 milyard demək ki, vəsait dollar, vəsait yatırtmağımız, investisiya eləməyimiz. Bu, ilk baxışda bəlkə də böyük görsənər rəqəm baxımından. Ancaq mən hesab edirəm ki, bu normaldır. O kontekstdə normaldır ki, biz Türkiyə üzərindən dünya bazarına öz neftimizi və qazımızı çıxardırıq bugün. Yəni, siz bilirsiniz, əsrin müqaviləsinin reallaşdırılması yalnız o halda mümkün idi ki, onun hansı bir vasitə ilə dünya bazarına çıxışı müəyyən edilsin. Bu çıxış
Bakı-Tiblis-Ceyhan boru kəmərinin vasitəsilə baş tutdu. Ondan sonra demək Bakı-Tiblis-Ərzurum-Qaz kəməri çəkildi. Yəni Azərbaycan nefti və Azərbaycan qazı dünya bazarına Türk üzərindən çıxmağa başladı. İndi təsəvvürə gətirin ki, bax, yeni hədəflər qısa rəqəmlərlə desək, çox maraqlı hədəflərdir. Bəli. Bugün Azərbaycan-Türkiyə arasında ticarət dövriyyəsi haradasa 5 milyard Amerika Birləşmiş Ştatları dolları dairəsindədir. Ancaq hədəf qoyulur ki, 23-cü ildə bu rəqəm 3 dəfə artırılsın. Yəni 15 milyard dollara çatdırılsın. Bilirsiniz, Türkiyə iqtisadiyyatın görüşündə də məsələ, bəli, bu məsələ hədəflər konkret olaraq qoyuldu. Türkiyə iqtisadiyyatı çox böyük sürətlə inkişaf eləyir. Son illər ərzində, yəni bu iqtisadiyyatın inkişaf templəri kifayət qədər qənaət bəxşdir, kifayət qədər ürək açandır. Və təbii ki, Azərbaycan iqtisadiyyatı da son 15 ildə 3.2 dəfə artıbdır. Yəni bax, belə bir şəraitdə, belə bir göstəricilərin ortada olduğu bir şəraitdir. Bakı-Tiflis-Qarsın, bu kadrlardan gördüyünüz kimi göstərdilər, rejissorumuz göstərdi. Yəni Bakı-Tiflis-Qarsın da bu əlaqələrin daha möhkəm, ticari əlaqələrin genişlənməsində xüsusi bir rol var. Məlum, bu Bakı-Tiflis-Qars dəmir yolu ümumiyyətlə tarixi bir hadisədir. Hər iki dövlətin demək nəqliyyat demək sferasının inkişafında, ümumiyyətlə nəqliyyat tarixində önəmli bir hadisədir. Bu yolun istifadəyə verilməsi praktik olaraq qədimdə mövcud olmuş orta ipək yolunun, şərqlə qərbi birləşdirən orta ipək yolunun bərqərar olunması deməkdir. Bax, gəlin yenə qayıdaq bəzi rəqəmlərə, müqayisələrə qayıdaq ki, dediklərimiz yəni bu yolun əhəmiyyəti tək sözlə ifadə olunmasın, rəqəmlərlə ifadə olunsun. Baxaq, bugün Çin üzərindən daşınan yüklərin ümumi həcmi ortalama haradasa 240-250 milyon tondur Avropaya daşınan bu yüklər. Bu yüklərin gəmi vasitəsilə, dəniz vasitəsilə Avropaya çatdırılması haradasa bəzi hallarda 40-45 günə qədər, yəni ay yarıma qədər gəlir çatır. Bir aydan ay yarıma qədər uzana bilir. Təsəvvürə gətirin ki, yəni ticarətdə də vaxt anlayışı çox böyük. Bəli, çox böyük anlayışdır. Təsəvvürə gətirin ki, bu yük 15 günə, həmin yük 15 günə Çinin paytaxtından şərti deyək də, Avropanın hansısa bir paytaxt şəhərinə gəlib gedib çatacaqdır. Bir 15 gün, yəni bu hardasa 4 dəfə vaxtın udulması. İş adamı üçün vaxt hər şey deməkdir. Təbii ki, əlbəttə. Əgər bir iş adamı kapital yatırdırsa, bir məhsul istehsal edirsə, biz bunu keçən verilişlərimizin birində də sizlə dedik. O çox maraqlıdır ki, o məhsulu tez satsın, vəsaitini geri qaytarsın təbii mənfəətlə birlikdə. Yeni yatırım edib, yəni dövriyyəsini sürətləndirsin və daha çox qazansın. Əgər bu dövriyyə 3 dəfə, heç 3 dəfə deməyək, 2 dəfə əgər sürətlənəcəksə, demək iş adamı 2 dəfə çox qazanacaqdır. Və bu baxımdan bugün Bakı-Tiblis-Qars dəmir yoluna olan maraq çox artır. Kifayət qədər ölkələr bura artıq maraq göstəriblər. Və mən hesab edirəm, biz bir vaxtlar Bakı-Tiblis-Ceyhan boru kəmərini də xəyallarda yaşayırdıq, deyirdik, görəsən bunu reallaşdırmaq mümkün olacaqmı? Reallaşdı da və artıq fəaliyyət də göz qabağındadır. Bakı-Tiblis-Qars dəmir yolu da mən sizi inandırıram ki, bir neçə illər keçəndən sonra onun genişləndirilməsi, paralel xətlərin çəkilməsi istiqamətində işlər gedəcəkdir. Bura vəsait yatırmağa maraqlı olan tərəflər çıxacaq ortalığa. Təbii ki, fikir etməyin. Bax, az əvvəl sizə verdiyim sualı təbii ki, boşuna verməmişdim. Bax, belə olan təqdirdə münasibətlər, siyasi iradə filan hər şey yerindədir. Niyə görə Türkiyə iş adamlarının sərmayələri, yəni hətta bizim qoyduğumuz sərmayədən azdır? Niyə əvvəlki dövrünə müqayisədə indi daha şəffafdır münasibətlər, daha ticari dövriyyədəki iş adamlarının ortaya cəlb olunması, işlərə cəlb olunması daha şəffafdır? Sizcə niyə belə azdır? Deməzdim azdır. Yəni bir o siyahıya Türkiyə tərəfin iş adamlarının başqa ölkələrə etdiyi yatırımlarla da bir müstəvidə baxmaq lazımdır. Az mən Azərbaycana daha çox sərmayədən qoyuluşunda maraqlı olan insan adam olaraq. Azərbaycan daha çox yatırım edibdir Türkiyə tərəfə, Türkiyə tərəf az edibdir. Amma nəsə beləmirəm. Az bu mənada təbii ki. Bugün bilirsiniz, son 1-2 ildən bir qədər artıq vaxt ərzində ölkə prezidenti post-neft dövrünü Azərbaycanda bəyan edib və bu istiqamətdə bütün işlər gedir. Yəni bütün hökumətin, ölkə başçısı özünün bütün səylərini yalnız bir mərkəzə, bir nöqtəyə yönəldir. Yəni, indi daha əlverişli şərait var. Daha şəffaf şərait var. Bu biznes üçün, xarici investisiya üçün daha münbit bir şərait yaransın. Bax, son müşavirəni yada salmaq istəyirəm. Sadəcə bir turistlərin Azərbaycana gəlməsi ilə əlaqədar, aprel ayının 9-unda, birinci rübün yekunlarda həsr olmuş müşavirədə cənab prezident
gördünüz aidiyyatı strukturları necə ciddi tənqid elədi. Onların hərəkətlərinə nə cür kəskin qiymət verdi, nəyə görə? Çünki o, özü şəxsən ölkə başçısı kimi bütün imkanları bir araya gətirib ölkədə turizmi inkişaf elətdirmək istəyir. Turizmi lazımı səviyyədə qaldırmaq istəyir. Hansısa bir məmur gedib orada, bilmirəm. Süni maniyələr yaradır. Süni maniyələr yaradır. Gələn adamdan nə bilim, fotoşəkil tələb eləyirlər, bilmirəm, başqa nələr tələb eləyirlər. Və bu, bununla da gələn insanların, yəni Azərbaycana gələn turistin qarşısında bir maniyə, bir əngəl yaradırlar. Bilirsiniz, bir turist gedir, o birisində danışır, qaydanda vətəninə ki, orada bax, bu çətinliklər var. Təbii ki, bu fikir formalaşandan sonra sabah bura gələnin sayı azalacaqdır. Biz əksinə eləməliyik. Bax, bu günlər prezidentin tutduğu kurs, apardığı siyasət bundan ibarətdir. İnvestisiya yatırımlarını təşviq edən bugün bütün adımlar atılır. Həm vergi güzəştləri baxımından və həm də investora, yəni yatırım edən kəsə... Artıq qanunvericilik bazasında da heç bir problem yoxdur. İş adamlarının Azərbaycanın sərmayə qoyulmaq. Sözün həqiqi mənasında yaşıl ışıq yandırmaqdan söhbət gedir. Bax, bugün o edilir və bu fonda mən hesab edirəm ki, yaxın gələcəkdə Türkiyə iş adamlarının cəmi, məcmui yatırımları Azərbaycan iqtisadiyyatına. İnanın ki, bir yaxın bir 5 il ərzində bu rəqəm 12 milyard bir neçə dəfə artacaq. Türkiyə iş adamları əsasən hansı sahələr Azərbaycanda maraq göstərir? İlk növbədə onların maraq göstərdiyi sahə emal sənayesidir. Neft kimya sənayesidir. Siz bilirsiniz, bizdə neft məhsullarının, neftdən hazırlanan məhsullarla bağlı demək, maraqlı layihələr var. Tekstil sahəsidir, mən bildiyimə görə. Bəli, toxuculuq sənayesidir. Yəni, bir siz nətərdir, orada da seçim eləmək çətindir. Hansı baxımdan çətindir? İş adamı mənəm. Gəlmişəm, baxıram. Hansı sahə mənim üçün daha maraqlıdırsa, o sahəyə də yatırım edirəm. Çünki iş adamının məqsədi nədir? İş adamının məqsədi normal məhsul istehsal edib, onu satıb, yaxşı qazanc əldə edirəm. Təbii ki, bu, Cənab Prezidentin də xüsusi diqqətinin olan məsələlərdən biri pambasılığın inkişafı ilə bağlıdır. Yəni, Azərbaycanda pambasılıq yüksələn xətlə inkişaf elədiyi təqdirdə Türk iş adamlarının bu sahəyə marağı sizcə arta bilərmi? Yəni, emal məsələsi, tekstil məsələsi, yəni pambasılıqdan dolayı gələn məsələlərdən bağlıdır. Yəni, toxuculuq məhsullarının ixracı ilə də bağlı çox yaxşı göstəriciləri var Türkiyənin. Bu baxımdan bu sahə, yəni bu toxuculuq sahəsi Türk iş adamına daha yaxın bir sahədir. Və hesab edirəm ki, onlar yaxın gələcəkdə burada bu istiqamətdə ciddi yatırımlar edəcəklər. Nəyə görə? Bax, təsəvvürsə gətirin, biz 2 il bundan öncə, 2015-ci ildə cəmisi 30 min ton pambıq istehsal eləmişdik. Keçən il bir az hava şəraiti imkan vermədi, başqa səbəblərdən biz istədiyimiz hədəfə çata bilməsək də ancaq 204 min ton pambıq istehsal edə bildik. Bu az rəqəm deyil, 2 il ərzində bu pambıqın istehsalını haradasa 6 dəfədən çox artırmaq bu nə deməkdir? Bu deməkdir ki, götürülən kurs onu aparır ki, yaxın gələcəkdə biz bu rəqəmləri daha da böyüdəcəyik. Rəqəm böyüyürsə, istehsal artırsa, xam mal mənbəyi formalaşırsa, demək, bunun emalı ilə bağlı mümkün şərait yaranırsa, iş adamı gəlib bura yatırım edəcək. Gələt mənim, Azərbaycan iş adamları ilə Türkiyə iş adamlarının, əslində hər iki dövlətin bir-birinə münasibəti bəllidir, iş adamlarının da bir-birinə koordinasiyası artıq qurulub hökumətlər səviyyəsində. Azərbaycan və Türkiyə olaraq, iş birliyi olaraq iki dövlət bir yerdə hansısa üçüncü ölkələrə sərmayə yatıra bilər və yaxud da ki, bizim üçün, bu iki dövlət üçün, bu iki dövlətin iqtisadi birliyi üçün hansı üçüncü ölkələr daha cəlb edici ola bilər? İlnəz bəhəm, indi bilirsiniz, son zamanlarda Türkiyə Prezidenti Cənab Rəcəb Tayyip Erdoğanın da dilindən səsləndi. Bizim Cənab Prezidentimiz Cənab İlham Əliyev də dilindən səsləndi, bəli, mətbuat konferansında. İndi yeni bir üsullardan istifadə etmək zamanı, məkanı, vaxtı gəlib çatmışdı. Yəni, bircə fəaliyyətin yeni metodlarından istifadə eləmək. Bu, tək qarşılıqlı, iki dövlətin qarşılıqlı bir fəaliyyəti deyil. Artıq üçlükdə, dördlükdə, yəni üçlükdə bir formatda, dördlükdə bir formatda fəaliyyət göstərməkdən söhbət gedir. Bu daha maraqlıdır və daha effektlidir. Yəni, bir məsələnin həllində əgər iki dövlətin səyi deyil, üç dövlətin səyi, dörd dövlətin səyi bir araya gətirilirsə və hər birinin marağı təmin edilirsə, həmən o məsələnin, həmən qoyulan
layihənin daha tez reallaşdırılması. Mən iki dövləti nəzərdə tutdum. Siz bir balaca əhatə dairəsini genişləndirdiniz. Bu ikiliyə hansı dövlətlər daxil olsa daha, yəni həm coğrafi nöqteyi nəzərdən, həm də ki daha perspektivlər baxımından hansı üçüncü ölkənin, dördüncü ölkənin qoşulması bizə daha böyük perspektivlər vəd edir? Yəni yatırımlar etmək baxımından, birgə sərmayələrin yatırımları baxımından. Türkmenistan'ın kapitalları çoxdur, onların vəsaitləri çoxdur. İran qoşula bilər. Yəni MDB məkanında mən Türkmenistanın maddi imkanları daha genişdir. Bunu istifadə edə bilərlər. Qazaxıstan qoşula bilər bu formata və təbii ki də qoşulacaqdır. Və hesab edirəm ki daha çox mümbit şərait bu gün elə Türkiyə üçün də, bizim üçün də bazar, ən xam bazar. Baxmayaraq ki, nə qədər mənimsənilib bu bazar, ancaq nə qədər mənimsənilsə də Rusiya nəhəngdir. Ölçü olmayan bir nəhəngdir. Ən xam bazar, ən yaxşı bazar Rusiya bazar. Rusiya məsələsini az sonra qaydayacaq. Prezidentlərimizin mətbuat konferansının kadrlarını görürsünüz. Bu mətbuat konferansında Rəcəb Tayyib Ərdoğan konkret olaraq deməli, liraya, milli valyutalara keçidin ehtimallarını verdi. Yəni, bunun mümkün olacağı bir mesajını verdi. Sizcə bu nə qədər realdır? Bu ətrafda söhbət yeni deyil və cənab prezident Ərdoğanın da dilindən ilk dəfə deyil səslənir bu fikirlər. Təbii ki, istək var, arzu var və bugün o arzunu, o istəyi reallaşdırmaq istiqamətində bir hərəkətə keçmək lazımdır. Bilirsiniz, bir istək olanda onun yolunda hansısa bir hərəkət etmək lazımdır. Yəni, nədənsə başlamaq lazımdır. Yox, sadəcə olaraq istək var. Ancaq dayanıb durmuşuq yerimizdə, bu istək nə vaxt reallaşacaq, bunu heç kim bilə bilməz. Ona görə mən hesab edirəm ki, bu məsələ qoyulursa, müəyyən işçi qruplar səviyyəsində hələlik araşdırmalar aparılmalıdır, götür-qoy edilməlidir. Bilirsiniz, burada incəliklər çoxdur, açıq etiraf eləyək, incəliklər çoxdur. Məsələn, dünyanın bir sayılı valyutası Amerika Birləşmiş Ştatlarının dollarıdır. Artıq bir neçə müddətdir, siz bilirsiniz. Yəni, cənab Ərdoğan bu təklifi verməklə əslində lirəni qorumuş olur, yoxsa dollardan imtinanı nəzərdə tutur? O, həm dollardan imtinanı nəzərdə tutur. Yəni, deyək ki, dolların hegemonluğuna haradasa son qoymaq. Bax, bunu tək Türkiyə tərəf istəmir. Bunu Çin də istəyir, Rusiya da istəyir, başqa dövlətlər də istəyir. İran özü də istəyir. Yəni, bu hegemonluğa onsuz da, mən bir dəfə mətbuat səhifələrində də bu barədə yazmışam. Gec-tez bu hegemonluğa son qoyulacaqdır. Yəni, ona doğru getmək lazımdır. Dollardan asılılığı minimuma indirmək. Bəli, minimuma indirmək lazımdır və sizi inandırım ki, statistika, deyək ki, xarici valyutada ölkələrin rezervlərinin, ehtiyatlarının yerləşdirilməsi, ticarət dövriyyəsinin həcmi, yəni hansı valyutada aparılması baxımından, bu statistika dediyimizin xeyrinədir. Bugün son bir 10 il ərzində bu statistika onu göstərir ki, getdikcə dolların xüsusi çəkisi azalmağa başlayıbdır. Xüsusilə 71-ci ildən üzübəri ki, Amerika Birləşmiş Ştatları dolların qızıl təminatından rəsmi şəkildə imtina elədi, bundan sonra dollara baxış dünyada dəyişib. Ancaq bu o vaxt baş verdi ki, artıq dollar öz hegemon rolunu əldə eləmişdi. Yəni, ondan imtina üçün artıq 10 illər lazımdır. Dünya iqtisadiyyatına oturuşmuş. Bəli, o 10 illəri biz indi yaşayırıq və hesab edirəm ki, indidən nədənsə başlamaq, deyək ki, bugün hansısa bir formada çarpaz valyuta kursu müəyyən eləyib, hansısa bir ticarət əməllərini, əməliyyatlarını lirə ilə, Azərbaycan manatı ilə aparıb, bir müşahidə aparmaq, bir eksperiment aparmaq, bir addım atmaq lazımdır ki, bunun sonrasına baxaq və sonra daha, deyək ki, səhvlərə yol vermədən bu kursu davam elətdirir. Bu, tək bizim istəyimiz deyil və buna da sökənməliyik ki, bu tək bizim istəyimiz deyil, bütün dünyanın istəyidir. Azərbaycan Türkiyə Şahdəniz yatağından qaz satır. Bəli. Və bu konsensus təkcə Azərbaycanın deyil. Bura bir neçə xarici şirkətlər də daxildir. Və bu əməliyyatların hamısı indiyə qədər dollardan aparılıb. Bundan sonra Azərbaycan hansı halda milli valyuta ilə Türkiyə qaz sata bilər? Bax, mən ona görə çıxışımda dedim ki, sizin bu sualınızı cavablandırarkən dedim ki, burada incəliklər var. Bir çox incəliklər var. Bax, o incəliklərin həll edilməməsi, onların demək hələ ki, həllinin mümkünsüzlüyü birbaşa lirə ilə və yaxud da manatla ticarətə keçməyi bir qədər geriyə çəkir. Yəni, onun zamanını bir qədər geriyə çəkir. Bu baxımdan... Xayiş edirəm, efir rejissorumuza yataqlardan kadrlarımızı, görüntülərimizi versin. Bax, bu baxımdan
bu baxımdan suallar çıxır, təbii ki. Ona görə mən deyirəm ki, bunu mütəxəssislər, işçi qrupu şəklində, peşəkarlar səviyyəsində. Əvvəlcə bunun qanunverici bir bazası var. Bəli, eyni həmin elə o mütəxəssislər qrupu da oturub ortalığa qoymalıdır ki, hansı qanunvericilik bazasını işləyib, hazırlayıb ortaya qoymaq lazımdır ki, bu qanunvericilik bazasının əsasında biz ticarətimizi milli valyutalarımızla yapabilir. Veyahut da ki, aydınlaşdırmaq olar. Neft, qaz bir tərəfə, digər sahələrin milli valyutanın satılmasına, malları satılmasına gedmək olar. Hər variantları götür-qoy eləmək olar. Ancaq yenə də deyirəm, birbaşa deyək ki, bugün biz keçirik manatla ticarət eləməyə, lirə ilə ticarət eləməyə, bu indi mümkün deyil. Yo, təbii ki, buna hazırlıqlar da, yəni bunu sabahları verəcəyini plan eləmədilər. Recep Tayyip Erdoğan da bunun anonsunu verdi. Bəli. Bunun yolunu göstərdi. Yəni əslində bu, yəni ən yaxşı hədəfdir də bu. Bəli, hədəfdir. Bir hədəfə çatmaq üçün addım atmaq lazımdır. Təbii ki, onun qanunvericiliyi bazasını yaratmaq lazımdır. Bəli, bəli. Bu şəraiti yetişdirmək lazımdır təbii ki. Ancaq belə deyək, məsələn, bu gün deyək ki, biz ticarət edirik Türkiyə tərəfindən, eləmi? Bəli. Deyək ki, hansısa məhsulları alırıq. Birdən Türkiyə lirəsi Bax, mən onu demək istəyirdim. Sualım, növbəti sualım ondan ibarət idi. Bu günlər manat lirədən daha çox etibarlıdır. Yəni, bizim liriyə etibarımız nə dərəcədə ola bilər? Doğrudan biz bir etibar eləməliyik. Görürsünüz, bax, siz özünüz mənə sual verirsiniz. Sonra da bu sualların içində özünüz də cavablandırırsınız bu məsələləri. Çox yaxşı aldı ki, yəni bu işlərin içindəsiniz. Artıq bu işlərə müdaxilə eləmişsiniz kifayət qədər. Həqiqətən də belədir. Bax, lirə son hadisələr fonunda, özü də siyasi müstəvidə baş verən hadisələr fonunda lirə ucuzlaşdı. 3.5-dən 4.1, 4.2-yə qədər gəldi, ucuzlaşdı. Bu, böyük rəqəmdir. Təbii ki. Böyük rəqəmdir. İndi təsəvvürsə gətirin. Belə fonda bizim Türkiyədən ixrac eləcəyimiz məhsullar bizə çox ucuz başa gələcək. Ancaq səhər lirə möhkəmlənəndə əks proses olacaqdır. O malların qiymətləri qalxacaqdır. Yəni, bax, bizdən də eyni zamanda ixrac manat sabitdirsə, bu günlər bir qiymətədirsə, biz indi inanırıq ki, bizim manatımız bundan sonra sabit qalacaqdır. Pis deməsən deyir, yaxşı gəlməz. Birdən zəiflədi, birdən ucuzlaşdısa, onda ixracımızda Türkiyə ilə bizim manatla milli valyutada aparılan ixracımızda bir problem yaranacaq. Bəli, onlar üçün yaşanacaq, bəli. Bizim üçün yaşanacaq. Yəni burada ona görə deyirəm, incəliklər çox olduğundan bu məsələni yaxşı iki tərəfli bir peşəkarların bir araya gəlməsi şəkilində, işçi qrupu şəkilində yaxşı-yaxşı götür-qoy eləmək lazımdır. Qaydaq, Azərbaycan, yenə də Türkiyə-Azərbaycan iqtisadi əməkdaşlıq səviyyəsinə. Azərbaycan MDB ticarət sazişinə üzvdür. Bu o deməkdir ki, Azərbaycana gələn MDB-dən içi Rusiyaya qarşı malların 15% rüsumundan azad olunması deməkdir bu. Yəni, bu o deməkdir ki, Türkiyə eyni adlı malların Türkiyədən və Rusiyadan gəlməsində bir balans pozulur. Türk malı daha baha formada gəlir, 15% yox da onlara güzəşdir. Yəni, bu Türk malının, Türkiyə mallarının Azərbaycana həddindən, yəni bizim istədiyimiz səviyyədə gəlməsinə maniyə yaradırmı sizcə? Təbii ki, 15% rəqabətdə Rusiya malına ucuzacaq. Bəli, 100 manatda 15% 15 manat deməkdir. Bu az rəqəm deyil. Yəni bu baxımdan təbii ki, qiymət müstəvisində rəqabət var. Yəni hardasa Türkiyənin deyil, Rusiyanın xeyrinə olacaq bir məqamlar var. Və yəqin ki, heç şübhə eləmirəm ki, bu nəzərə alındı ki, bu dəfəki səfərdə cənab prezident bəyan elədi ki, biz gömrük rüsumlarının sıfırlaşdırılması ilə bağlı. Elə o müqavilə, yeni müqavilə də bax o dediklərinizi nəzərdə tutacaqdır. Ki, Türkiyə ilə Azərbaycanın ticarət ilişkiləri müəyyən güzəşli şərtlərlə, müəyyən güzəşlər əsasında həyata keçiriləcəkdir və bu güzəşlər nədən ibarət olacaqdır? Gömrük vergilərindən azad olunmadı, rüsumlardan azad olunmadı. Ən böyük ilə güzəş budur. Bəli, ən böyük güzəş də budur, iş adamından nə lazımdır? Sadə ələbələrinin inkişafına ciddi şəkildə təsir edəcək olur. Belə olan halda təbii ki, o... Ticari dövriyə də artacaq. Ticari dövriyə də artacaq və hər iki ölkədən, deyək ki, şimaldan və canıbdan, Türkiyədən və Rusiyadan gələn eyni adlı məhsulların qiymətində hardasa bir bizim düşündüyümüz o bənzərlik, oxşarlıq ortaya qoyulacaq. Bizim iş adamlarımıza Türkiyədə yaradılan şərait, bax, sizi bir iqtisadçı olaraq qani eləyir. Kifayət qədər məlumatım var. Məni qani eləyir. Yəni, orada iş quran adamlarla, fəaliyyət edən adamlarla yaxşı əlaqələrim var, münasibətlərim var. Yəni, məlumatlarım kifayət qədərdir. Bax, biz də bu günləri cənab prezidentimizin səyləri nəticəsində o səviyyədə biz mühit yaradırıq. Biznes mühiti formalaşdırırıq. Bax, bu çox önəmlidir.
Yəni bizim üçün ideal olmasa da, yəni hər halda örnək ola bilər Türkiyə. Bəli, normal orada fəaliyyət eləmək üçün normal biznes mühit var. Bu gün də cənab prezidentin səyləri ilə son bir neçə il ərzində aparılan ciddi işlərlə, rüşvətxorluğa, korrupsiyaya qarşı aparılan belə deyim ki, barışmaz mübarizə və eyni zamanda fəaliyyətin şəffaflaşdırılması istiqamətində atılan ciddi addımlar, bəzi nazirliklərin, komitələrin, dövlət qurumlarının o vətəndaş məmur münasibətlərinin asan xidmətə verilməsi və bununla da fəaliyyətin sadələşdirilməsi, neqativlərin aradan qaldırılması bax o dediyimiz münbit biznes mühitini formalaşdırır. Və hesab edirəm ki, bu fonda tək Türk iş adamları deyil, digər ölkələrin iş adamları Azərbaycana daha kütləvi şəkildə üst tutacaqlar, daha çox yatırımlar edəcəklər. Orada rəqabətlik mühiti də təbii ki, formalaşır, avtomatik olur. Bəli. Azərbaycanlıların Türkiyədə daha çox üstünlük verdiyi sahələr, biznes sahələri hansılardır sizcə? Mən son vaxtlar daşınmaz əmlak məsələsində, eyni zamanda iaşə obyektlərində, restoran tikintilər də var, bu dediyiniz ictimai iaşə məsələləri də var. İndi bilirsiniz, otel biznesi var, turizmlə bağlı olan biznes olanlar var. Kimə biznes, bilirsiniz, biznes mühiti belədir, gəlirsən orada açıq bazardır. Nə sənə uyğundursa, hansı sahəni özünə münasib sayırsan, sən bu sahəni daha yaxşı götürüb yatırım edib ora idarə eləyəcəksən və qazanc əldə eləyəcəksən, bu sahəni də seçirsən fəaliyyət edir. Rusiyada vəziyyət kəskin şəkildə iqtisadiyyat pisləşəndən sonra, eyni zamanda neftin qiymətinin dünya bazarında düşməsindən sonra Azərbaycanın tikinti sektorunda olan iş adamları Türkiyəyə daha çox meyl elədi. Bəli. Bu kapital axını demək deyil mi sizcə? Bəli. Kapital axını deməzdim ona. Deyək ki, o vəsaitlər ki, gedirdi hardasa Rusiya bazarında yatırdılırdı, o daha sabit olan, daha etibarlı olan Türkiyə bazarında yatırılmağa başladı. Mən onu deməzdim ki, kapital axını... Yəni, Azərbaycanın özündə bu sektorda biraz müəyyən mənada gerilemələr olurdu. İş adamları daha çox ora meyil elədi. Türkiyə, mən deməzdim elə ki, o Azərbaycan iş adamlarının ora meyil eləməsi bizim inşaat sektorunda. Bugün müəyyən mənada bir durğunluq yaranmışdır. Bugün Azərbaycan böyük bir inşaat bir meydançasına çevrilir. Yəni, bir inşaat meydançası o deməkdir ki, daha çox işçinin işləməsi, işləməli. Bu baxımdan bizim üçün çox strateji bir məsələdir. Həm də iqtisadiyyatın bir indikatorudur. İnşaat varsa, tikinti varsa, demək... İqtisadiyyatın digər sahələrinin inkişafı da var. Bəli, demək canlanma var. Materialların filanları satışı ilə var. Demək iqtisadiyyat nəfəs alır canlanma var. Bir gün Azərbaycanda rayonlarda da gedirsən, Bakı şəhərində də, hara gedirsən, baxırsan, bir tərəfdən tikilir, qurulur, yaradılır. Bu deməkdir ki, canlanma var və bu canlanma təbii ki, dövlət başçısının son illər ərzində apardığı siyasətin və 2016-cı ildə bizdən asılı olmayan səbəblərdən düşdüyümüz böhrandan çıxışın ağıllı yollarının, düzgün yollarının axtarılıb ortaya qoyulmasının hesabına əldə olundu ki, biz 2017-ci ildə o geriləmələri aradan qaldırıb 2018-ci ili artıq sürətli inkişaf ili kimi bəyan elədik və birinci rübdə bizə bunu göstərdi. Türkiyənin bizə olan mənəvi bağlılığını bir kənara qoysaq, sizcə Rusiya bazarı bizim üçün daha cəlb edicidir, yoxsa Türkiyə bazarı? İxracımız baxımından... Bəli, təbii ki. İxracımız baxımından mən sizə deyim, deyək ki, kənd təsərrüfatı məhsullarından söhbət gedirsə, siz inandırım ki, bizim məhsulların keyfiyyəti, onların orqanik olması, yəni təbii olması Rusiya bazarında necə dəyərləndirilirsə, Türkiyə bazarında deyil, dəyərləndirilir. Yəni, valla bilmirəm kimi necə, mən özüm haqqında deyirəm, mən Rusiyada da bir 15 il yaşamışam, çalışmışam, dərs də demişəm onların aparıcı universitetlərinin birində, Türkiyədə gedirəm. Türkiyədə özümü öz doğma evimdə hiss edirəm. Yox, məsələnin iqtisadi tərəfindən. Elə söhbət ondan gedirəm. Mənəvi tərəfini qoya bir kənara. Mənəvi tərəf deyil. Orada elə özümü elə hər mənada, təhlükəsizlik baxımından da özümü çox rahat hiss edirəm. Çox təəssüf ki, Rusiyada bunlar yoxdur. Yəni, mən orada yaşamış bir adam kimi bunu deyirəm sizə. Orada çox təəssüf ki, bunlar yoxdur. Ona görə iş adamı da təbii ki, seçim edəndə fikirləşir. Eyni zamanda tək söhbət pul qazanmaqdan getmir ki, sən özü bir təhlükəsizlik haqqında da fikirləşməlisən ki, bu nə qədər sığortalanıbdır? Rusiya məkanında bu nə qədər sığortalanıbdır? Vallahi sığortalanıbdır. Yəni o ticarət dövrəsində təsir edir? Bəli, təsir edir. Seçimdə təsir edir bu. Seçimdə təsir edir. Bir kriminal hadisələr çox olur, xoşa gəlməz hallar çox olur. Amma hər halda böyük bazardır. Bəli, təbii. Ancaq, mən sizə deyim ki, məsələ, bir paralel də aparaq. Eyni işi Türkiyədə görüb, Rusiyada görüb, Rusiyada daha çox qazanç götürmək mümkündür.
Baxın, bu nöqtəyə nəzər. Bax, bu nöqtəyə nəzər, bu reallıqdır. Təşəkkür edirəm sizə, Fikrət müəllim. Çox sağ olun. Bir daha xatırladım ki, müsahibim keçmiş Maliyyə Nazirimiz Fikrət Yusufovdu. Biz onunla Azərbaycan-Türkiyə ticarət əlaqələrini müzakirə elədik. Biz yenə də görüşəcəyik təbii ki. Sağ olun.